30 лет мы ждали чуда. Вот и все вернулось на круги своя. Faik Hüseyinbəyli, arzuların şəhidi. Vətən müharibəsi şəhidi Hüseynli Əkbər Azər oğlu haqqında nəşr olunan kitabdır. O, 1 oktyabr 2020-ci ildə Talışkənd istiqamətində gedən döyüşlərdə şəhid olmuşdur. Vətən müharibəmiz, Qarabağ sevincimiz yazıçılarımızın, şairlərimizin qələminə mövzu olan gözəl nümunələrindən biri də Azərbaycan Yazıçılar Birliyi tərəfindən çap olunan yenicə işıq üzü görmüş Qarabağ dastanı kitabıdır. Kitabda tanınmış yazıçılarımızın, şairlərimizin Qarabağa və işğaldan azad olunmuş torpaqlarımıza həm 30 illik həsrat zamanı, həm də böyük qələbədən sonra həsr olunmuş əsərlər toplanmışdır. Qarabağın qara kitabı və Qarabağ qələbəyə doğru. Kitablarda Ermənistan tərəfindən Azərbaycan ərazilərinin işğalı, işğal nəticəsində mədəni iş nümunələrimizin dağıdılması, vandalizmə məruz qalmasından geniş bəhs olunur. Həmçinin kitablarda vətən müharibəsi, zəfərə aparan yol və doğma torpaqlarımıza yenidən həyatın qaytarılması istiqamətində görülən işlər öz əksini tapıb. Zəfər yolu, Qarabağ savaşından Şuşa bəyannaməsinə dək. Bu kitabı Azərbaycan Milli Elmlər Akademiyasının vitse-prezidenti İsa Həbibbəyli və Bakı Xanov adına Tarix İnstitutunun baş direktoru Kərim Şükürov hazırlayıblar. Bu kitabda Azərbaycan Respublikası Prezidenti Müzəffər Ali Baş Komandan İlham Əliyevin 2-ci Qarabağ müharibəsi və post-müharibə dövründə xalqa müraciətləri, müsahibələri, tarixi qələbə münasibəti ilə paradda nitqi, ölkə rəhbərinə ünvanlanmış teleqramlar, prezidentə müraciətlər, fərman və sərəncamlar, yerli və xarici media nümayəndələri üçün mətbuat konfransının materialları, Şuşa bəyannaməsi və bu münasibətdə Azərbaycan və Türk prezidentlərinin mətbuat üçün bəyanatları toplanıb.